Hacda kəsilən qurbanların xüsusi vacib şərtləri var. Əgər onlardan biri yerində olmasa, qurbanlıq batil sayılacaq. Amma müstəhab qurbanlıqda da bu şərtlər vacibdirmi? Bismillahirrahmanirrahim. Alhamdulillah rabbil alamin wa sallallahu ala ashrafil khalqi Muhammad wa alihi patahir. Bəli, çox mühüm bir sual. İzleyiciləri nəzərinə çatdırıram ki, müstəhab qurbanlıqda, vacib qurbanlıqda olan o şərtlər vacib deyil, müstəhəbdir. Yəni onları biz gözləməsək də qurbanlığımız düz sayılacaq. Misal olaraq qeyd eləyək ki, burada Heyvanın yaş məsələsi, yəni dəvədə 5 ilin, qoyunda 7 aydan yuxarı olması fəqihlərimiz qeyd edirlər ki, şərt deyil. Yəni az yaşlı heyvan da olsa qurban kəsmək icazəlidir. Həmçinin heyvanda olan nöqsanlar. Məsələn, gözünün biri görmürsə və yaxud qoçqun bir boynuzu sınığıdsa, onu da qurban kəsmək müstəhab qurbanlıqda icazəlidir.